Payız-qış mövsümü ilə bağlı Azərbaycanda qrip əleyhinə vaksinasiyaya başlanılıb. Bu barədə tibbi ərazi bölmələrinin idarə etmə birliyindən məlumat verilib. Qeyd olunub ki, sentyabrın 10-undan etibarən təbibin tabeliyindəki tibb müəssisələrində vaksinasiya məntəqələrinin işi qaydalara uyğun olaraq və soyuq zəncir sisteminin tələbləri nəzərə alınmaqla təşkil olunub. Peyvənd böyüklərə və 6 aydan yuxarı olan uşaqlara təyin etmək üçün nəzərdə tutulub. Vaksinasiya prosesində Səhiyyə Nazirliyi tərəfindən ölkəyə yeni gətirilən Abbott şirkətinin istehsalı olan tam təhlükəsiz və yüksək keyfiyyətli vaksin preparatlarından istifadə olunur. Bu peyvəndlər Ümumdünya Səhiyyə Təşkilatının və Avropa Şurasının tövsiyələrinə uyğunluq təşkil edir, deyə məlumatda qeyd edilib. Qrip əleyhinə peyvənd olunmaq istəyən vətəndaşlar regionlar üzrə təbibin tabeliyindəki rayon mərkəzləri xəstəxanalarının, eləcə də Bakı şəhəri üzrə ambulator poliklinik xidmət göstərən ilkin səhiyyə müəssisələrində ödənişsiz olaraq yararlana bilər. Peyvənd olunmaq respirator virus infeksiyalarına yoluxmaqdan qorunmaq üçün ən effektiv üsuldur, deyə təbibin açıqlamasında bildirilir. Qeyd edək ki, qrip əleyhinə peyvənd olunmaq könüllü prinsipi əsasında həyata keçirilir.